Ötən gün İsmayıllı rayonunda baş veren yanğın akşam saatlerinde söndürülüb. Bölgə müxbiri haber verir ki, yanğın rayonun Şəbiyan kəndinin yaxın ərazisində baş verib. Hadisə barədə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xətt mərkəzinə məlumat verilib. Əraziyə tezliklə rayon yanğına mühafizə hissəsinin 3 maşını və 30 nəfər canlı qüvvəsi cəlb edilib. Onların səyi nəticəsində yanğın söndürülüb və meşəlik ərazilərə yayılmasının qarşısı alınıb. Yanğın nəticəsində 5 hektar kölköz və örüş sahəsi yanıb. Hazırda yanğının baş vermə səbəbləri araşdırılır. Xanım Mircəfərli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.